İlyas Əfəndiyev, zəmidə bir turac səslənirdi. Bizim kəndin yaz axşamları gözəl olur. Kəndimizin yarım kilometrliyindən axan quru çay şırıldayır. Elə bil ki, axıb gəldiyi qalın meşələrdən bizə qəribə əfsanələr hikayət eləyir. Qurbağalar aramla səslənir. Evimizin arxasındakı zəmidə isə bir turac dalbadal oxuyur. Tutdu, tutdu. Bizim yaşıl yamaclarda çay kənarındakı laləli dərədə turac çox olur. Lakin evimizin yaxınlığında hər səhər, hər axşam oxuyan bir turac təzə peyda olmuşdu. Biz iki yoldaş idik. İkimizin də atası ovçu idi. Onlar 30-40 il idi ki, balta dəyməmiş qorxulu kis meşələrində ovçuluq eləyirdilər. Başlarına gəlmiş işlər barəsində o qədər maraqlı nağıllar danışmışdılar ki, biz də ovçu olma xəyalına düşmüşdük. Lakin nə tüfəngimiz var idi, nə də ov itimiz. Bunların əvəzində alabəzək iplərdə toxunmuş sapandımız var idi ki, daş qoyub atanda tapança kimi şaqqıldayırdı. Yoldaşım Həsən kəndimizdə birinci sapanda atan idi. Quşu gözündən vurardı. Onun qorxusundan zəmlərimizə bir qarğa qona bilməzdi. O hətta bunun üçün kolxozdan əmək günü də alırdı. Bizim kənddə qarğa çox olur. Onlar dəstə ilə uçub zəmi və bostanlara böyük ziyan vurur. Kolxoz sədri əkinləri onlardan qorumağı bizə tapşırmışdı. Həsən də sapantla iki qarğa vurub, hərəsini zəminin bir tərəfində ağacdan asmışdı ki, başqa qarğalar görüb yaxın gəlməsin. Hə, deyəsən, mən əsl mətləbdən uzaq düşdüm. Yuxarıda dediyim kimi, evimizin arxasındakı zəmində bir turac peyda olub, səhər axşam oxuyurdu. Tut-du-du, tut-du-du. Bir axşam Həsən bizə gəlib dedi ki, hər nə cür olsa, gərək o turacı sabah tapıb ovlayaq. Mən etiraz eləyib dedim. Axı atam gelindi, heç ova getmirlər. Deyirlər ki, quşların bala çıxaran vaxtıdır. Həsənin bir pis xasiyyəti var idi ki, çox inatçıl idi. Başına bir iş girdi mi, gərək hər nə cür olur olsun yerinə yetirəydi. Buna görə də sözündən dönmədi. Məyər, dedi, quşların hamısı birdən bala çıxarır. Mən istər-istəməz razı oldum. Səhər balaca heybələrimizi yumru daşlarla doldurduq. Zəmədə gizlənib turacın oxumasını gözlədik. O oxumağa başlayan kimi biz yavaş-yavaş səs gələn tərəfə süründük. Çox axtardıq, bir şey tapa bilmədik. Birdən lap ayağımızın altından pırıltı ilə bir quş uçaraq havaya qalxdı. Həsən hazır saxladığı gödək qollu sapandını tovlayıb atdı. Turac bir qədər havaya millənib, sonra qurğuşun kimi yerə düşdü. Biz adam boyu qalxmış sümbülləri aralaya-aralaya quş düşən yerə yüyürürdük. Və gördük ki, o kolun dibində bir ayağı üstündə dayanıb, ürkək nəzərlərlə ətrafına baxır. Bizi görən kimi gücünü toplayıb havaya qalxdı. Biz arxasınca yüyürdük. O bir qədər uçduqdan sonra balaca böyürtkən koluna qondu. Fikirləşdim ki, yəqin heyvan yaralı canını bizdən qutarmaq üçün bu balaca kola pənah gətirdi. Ancaq yaxınlaşdığımız zaman elə mənzərə ilə rastlaşdıq ki, mən onu heç vaxt unutmayacağım. Yumurtadan təzəcə çıxmış kiçik bala anasına baxaraq zəif səslə civildəyir və elə bil deyirdi. Ana, bəs mənim üçün gətirdiyin yem hanı? Yaralı turac isə tək ayağının üstündə dayanıb, ürkək nəzərləri ilə gəh bizə, gəh da balasına baxırdı. Yazıq quşcuğaz, sən sınıq ayağınla bu körpə balaya necə yem tapıb gətirəcəksən? Bəs bu gecə o nə yiyəcək deyə düşünürdüm. Bu mənzərə yoldaşıma da təsir eləmişdi. Qaşqabağını sallayıb başını buladı. Yaxşı iş görmədik, dedi. Mən onu məzəmmət elədim. Axı sənə dedim ki, indi quşların bala çıxaran vaxtıdır. Keçib, deyə o üzümə baxmadan kədərlə dilləndi. Heç nədən xəbəri olmayan körpə bala anasına baxıb hey cibildiyirdi. Bəs bunlar necə olacaq, deyə Həsəndən soruşdum. Aparaq evə. Körpə balanı və ananı üsulluca götürüb evə gətirdik. Onlar üçün qəfəsdə yer düzəltdik. Qabaqlarını dən səpib su qoyduq. Qoca nənəm sınıqçı idi. O quşun qıçını sarıdı. O gecə quruça yenə əvvəlki kimi şırıldayır, qurbağalar səslənirdi. Yaz gecəsi heç bir şey olmamış kimi yenə də öz əfsanəsini söyləyirdi. Lakin evimizin arxasındakı zəmidən daha turac nəğməsi eşidilmirdi.